Sual belədir ki, bugünkü bu namaza qarşı sərhəngdar yanaşırıq. Yəni bu işimizi qıtara qılarıq, bu işimizi qıtara namaz çıxa çıxda qılırıq. Yəni neyinə məyərlər, nə Alaxsus qış edirik? vaxtlarında namaz bir de görsen ki vaxta çıxdı. Bəli. Yani qısa da Qısa vaxtları. vaxtı, qısa da biz de Yani sərhəngdar bu namaz yanaşırıq. girir, vaxtına kılmadın, obrusu girir. Bəli. Ne diyelim? Necə eləyəm, bəli. Kardeşler bu tövsiyeni edeceğim ve ümit varım ki bu tövsiyeni götürüp əməl edeceksiniz. Menden çıktı. İnşallah. Sizden kaldı götürme əməl edilmeye. Fe vallahi elhamdülillah Allah müvaffaq edib özüm size ettiğim bu tövsiyeni eləmişim ve neticesini görmüşüm. Qış aylarında namazdan vaxtı çok kısadır, çok yakındır. Namazın vaxtı giren kimi ilk vaxtına qılın. İndi mesele var ki elimde iş var. Bu cihazı kurtarım. Ha? Elə mi deyirler? Bu cihazı kurtarım, indi kurtarım. Hemen elindekini at. Ezan giren kimi. Çünkü vaxtlar kısadır. Bir daha sen köprüsü girdi. Eldeki iş at. Vallahi en efsel emel sen şu. Yani söyle Nebi sallallahu aleyhi ve sellem eyyul e'mali afzalu indallah. Fe ecebe aleyhissalatü vesselam as-salatu fi vaktiha. Allah Peygamberi sallallahu aleyhi ve sellem'den soruştular ki en efsel Allah katında emeller hansıdır? Soruşulanda cevabında vaktinde kılan namaz. Şek yoktu ki vakti budur. Mu'nem arasında. Ama burada bir mesele var aha. Yani kış ayında namazların vakti o kadar dardır ki. Yani bu girir, obrusu çıkır, obrusu ötürürsen, gaza erirsen. Şimdi ben size bir örnek vereceğim. İnşallah rahatlayacaksınız. Sizden önceki kişiler, tabiinler, selefler. Ezanı eşiden de eline külüngü yere atırdı. Demiri kızdırmaktan ötürü, indiki kimi değil. Belki bir saat kalırdı onu. Bir saat kalırdı ki, ha? O kadar möhkəm qalanmalıdır. Buradan hava üfürür. Özde indiki şərait deyil. O da təzik verir, güclü hava verir. Ha? O möhkəm qalansın. Ondan sonra dəmir olur qıpqırmızı. Dəmir qıpqırmızı olandan sonra onun başını döyməyə. Birden əzan eşidəndə əlindəki çəkici yeri atır. Ay kardeş hara atırsan adamı deyən lazımdır. Təzdən giyib qaydanda təzdən qalayacaqsan. Təzdən bir saat qızdıracaqsan. Təzdən qırmızı hala gəlməlidir ki təzdən işi qal... Onları keçmir. Onlar həqiqi işçilər idi. Ricalun la tulhihim ticaretun ve la bay'un an zikrillah ve iqamis sala ve itaiz zeka. Limaza? Niye göre? Yahafun yawman tetaqallabu fihi'l qulubul absar. İşçiler var idi ki ne ticaret ne de alışveriş onları ne namazdan ne zekattan ne Allah'ın zikrine yayındırmazdı. Niye göre? Gözlerin bereldiği çevirdi ve gelblerin yerinden koptuğu günden korkardılar. Onların biri yağı süzür, zeytun yağını süzür. Ağır boşkanı çevirip ezan veren dedi ki qaytar boşkanı. Dedi, hesabı bilmeyeceğim, tərəzin bilmeyeceğim. Təzdən hesablayar, təzdən elə namazdır. Dava gəl. Tez. İndi her şey o kadar asanlaşıb. Baksan görürsün ki kardeşler oturublar. Kafelerde, çaylarda, orada bu. Ezan verir, işini kurtarır bir. Yeyip de, içip de her şeyde. Ezan verip insan tərpənmir. O ezanın özüne icabet eləmək, o özü elə bir məqamdır ki, o sıddıqların məqamıdır. O Həsən Basrıların, Muhammed İbn Sirinlərin məqamıdır. Ezanı eşidən bütün işleri elinden atmaq. Hemen cevap vermək. Yani onları hatırla, onlar bütün elindeki işleri yere tulayarlar, ezanı cevap verirler. Bütün işleri. Palçıq yapan palçığı yere tulayardı. Abalam quruyacaq, zay olacaq. Ezandan artıq deyil. Sonra təzdən gəlir, təzdən su tökür, təzdən onu palçığı, təzdən gelirir, təzdən düzəldəcək. Ona qəti maraqlı deyildi, o kişilər maraqlı deyildi ki, təzdən bir saatımı geri sasalacaq. Yox, ahirətdəki ən xeyli saati qazandım mən. Əzanı icabət eləmək eşidərəkdən. Əzan zaten nə üçündür, qardaş? Əzan çağrıdır. Həyyə aləl fəlah, qurtuluşa gələn var mı? Həyyə, qurtuluşa gəlin. Nəcət olmağa gəlin. Gör sən nəyə dəvət edir. Amma sən gör nəyin içindəsən. Sən nə gündəsən. Hələm də əzanın mahiyyətini dərk eləmir çox insanlar. Əfsuslar olsun ki, yazıq valideyn əzan verir, uşağını oyadır. Əzandan sonra bir dənə gəlir oyatmağa. İkinci əzanda iki çağır. Abalam dur da, abalam niyə durmuşsun? Abalam eşitmədin. Abalam sənə aid deyil. O əzan bəs eləməli idi. Vaxtında uşaqları düzgün tərbiyə eləmək lazımdır ki, onları çağırsa yalnız əzan olmalıdır. Əzanın önündə, əzana sonra ikinci çağrıya ehtiyac yoxdur. Əzan özü çağrıdır. Əzan ne demektir? Çağırdı da. Görünecek kelimelerle. Allahu Akbar.
Bəs hanı sənin qəlbində Allahu Akbar. Allah hər şeydən, hər kəsdən böyükdür. Böyükdür. Akbar ən böyükdür. Hanı o? Demək elə deyil də. Demək Akbar deyil. Demək əlindəki işin, peşən, ticarətin daha böyükdür. Başqa adı yoxdur bunun. Əgər doğrudan da əzanın kəlmələri kimi Allahu Akbar sənin qəlbində deyil olsaydı, sən o kişilər kimi onda dərk eləyərdin və bütün işləri yarımçıq tullayardın, gedərdin içində alçı. Vallahi bu ən böyük zəfərdir, ən böyük qələbədir. Eşitdin, getdin. Zaten bu günlərdə. Və biz şahid oluruq. Ən çox gələn suallardan da Allah sənə razı olsun. Ən çox elən şikayətlərdəndir. Analar tərəfindən Allah xüsus, köməkləyin yoldaşlarınıza, təkdir yazıq. Körpəsi var, o var, bu var, çatıra bilmir. Bacılar dəhşət qışda namazlarını gəzəyirlər. Neynəsin, təkəldir. Birini dərsin burada eləyir, birini tapışırını eləyir, birini yibəyini işir, birini yuğur, biri körpədir, biri südəb, əmərdir. Köməkləyin, dəstək olun. Namazda ötürülür, gelir. Asır namazını itirən insan sanki əhlini və ailəsini itirmiş kimidir. Digər hədisdə asır namazını itirən insan əməllərini batil eləmişdir. Salatul usta. Biri gəl Omar bin Xattabdan soruşur ki, Quran-ı Kerimdə Allahın salatul usta dediyi hansı namazdır ki, onu möhkəm tutun, onu yəni qoruyun. Omar bin Xattab da faqih, alim, zəki. Bilir ki, bunun qəsdi nədir. Dərk edir ki, bu elə bilir ki, bu belə başa düşür ki, sual verən. Salatul ustanı qorusam, o bursalarını qorumasam da olar. Tərsinə başa düşənlərdəndir. Elə gözəl cavab verir. Deyirsən, 5 namazın 5-ini də tutub saxlasan, qorusan, salatul ustanı qoruyanlardan olacaqsın. Narahat olma. Hey, dərs verdi ona. Faqih, alim. Çünki Quran-ı Kerimdə deyir ki, nədir? Hafiz ala salavati, namazlarınızı qoruyun. Və salatil usta, asır namazını xüsus edilir. Və Allah xüsus orta namazı qoruyun. Hədis-i şərifdə kim asır namazını qəza edərsə, itirərsə, söhbət gedir, yəni buraxarsa, tərk edərsə, yəni ailəsini və evini sanki itirmiş olur. Bir hədisdə əməlləri batil olur. Əməlləri həbita, silinir, batil olur. Yəni, salatul usta. Sən 5 namazı qor. Ona görə bu əhəmiyyətli bir məsələdir. Yəni, bizimlə onlar arasında fərq budur. Allah subhanahu wa taala istifadə edənlər üçün. Allah razı olsun. Cümləmizdən.